Bitirmədən Sabirabad gəncləri ilə əlaqə yaratmağa çalışırıq. Buyurun, biz sizi eşidirik. Azərbaycan! Salam, salam, buyurun sizi Sabirabaddan. Hal-hazırda Sabirabad rayonunun mərkəzi meydanından Sabirabad gəncləri sizi salamlayır. Azərbaycan! 300-ə yaxın gənc hal-hazırda bura toplaşmışdı bir neçə dəqiqə bundan öncə. Və ən balaca iştirakçı 3-cü sinif şagirdi olmuş ki, hansı ki mənə flashmoba qoşulmuşdu. Müxtəlif dövlətə, dövlətçiliyə sədaqətini göstərən gənclər müxtəlif musiqi öz rəqslərini göstərdilər. Və 40 metr uzunluğunda, 4 metr enində Azərbaycan bayrağı meydana gətirildi. Və Sabirabad əhalisi çox böyük coşku ilə bizi qarşıladılar, alqışladılar. Və bir daha Sabirabaddan sizi salamlayırıq. Və həmin flashmobda iştirak edən gənclərin, iştirakçıların bir qismini orada görürük. Onların səsini eşidək.